Mən gözəl və məlahət Ramazan qızı. Şikayətim bundan ibarətdir ki, yoldaşım gözəl olmuş bir Mikail oğlu 2002-ci ildən 2018-ci ilə qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrində orduda işləmiş və 2014-cü ildən 18-ci ilə qədər Şəxsiyyət Baş İdarəsi rəisi Yençin Kəllovun yanında köməkçi işləmiş, aydudantı işləmişdi və bu 4 il işlədiyi müddət ərzində Yençin Kəllovun əmri ilə yoldaşım müxtəlif adamlardan iş düzəlmək adı ilə, əsgər cətmək adı ilə əmrləri vermiş və gedib müxtəlif adamlardan pulları toplamış, gətirib Yençin Kəllova vermişdi. 2018-ci ilin mart ayında yoldaşım xidməti uyğunsuzluqla işdən azad edildikdən sonra rəisi buna söyləmiş ki, mənim nə adımı çəkmə, nə də pullar barəsində heç kimə heç nə demə, mən sənə köməkli edəcəm. Bu minvalla bizim qapımızı 2 nəfər döydü, Ağayev Cavid və Abiyev Ramanın atası. Bunlar birisi 8000, birisi 12000 pul istədilər. Və mən yoldaşıma bildirdikdə ki, o pullar hanı mənə Elçin Xəlovun qorxusundan demədi ki, nə özüm xərcləmişəm, nə Elçin Xəlova vermişəm. Biraz müddət keçdikdən sonra yoldaşımı döydülər Elçin Xəlova görə. Və Elçin Xəlova, onu da qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasının Müdafiə Naziri Cənab Zakir Həsənovun şəxsən təqdim etdiyi xidməti mənzildən bizi çıxarmasına səbəb də Elçin Xəlova oldu. Həm mənzilimiz getdi, həm maşınımız getdi, həm də işimiz getdi. Bizim ailəmiz dağılmaq üzrədir. Çox hörmətli Cənab Nazirimiz, mən dəfələrlə sizə Zabitlər evində sizin qəbulunuza və sizin müavininiz Kərim Vəliyevin qəbuluna yazıldığımda məni hər dəfə qəbula getdiyimdə məni icazə vermirdilər ki, dərdimi gəlim sizə danışım. Müxtəlif bəhanələrlə məni yayındırırdılar. Mən də dərdimi, fikrimi sizə efir vasitəsilə müraciətində bildirdim. Və mən çox xahiş edirəm bu işin araşdırılmasına göstəriş verəsiniz və yoldaşımın haqlı olduğunu üzə çıxarasınız. Mən neçə dəfələrlə təlim-tədris mərkəzinin Şəxsiyyət Baş İdarəsinin rəisi Elçin Xəlovun qəbuluna getsəm də o məni qəbul eləmir. Ancaq məni müavinləri qəbul edir və müavinləri də məni yola verirdilər. Bugün sabah. Sonuncu dəfə mən ayın 18-i Xəlovun qəbuluna getdiyimdə müavinim mənə dedi ki, bəs ayın 25-i gələrsən, yoldaş Xəlov sənin pulunu verəcək. Mən də sevindiyimdən anamı rayondan gətirdim ki, bəs mənə o pulları verəcək, mən də faiz yerlərinə qaytaracaq. Yanımda bir adam olsun deyə anam gəldi. Anam gəldi, biz yenə də ayın 25-i qəbula getdiyimizdə müavini bizi qəbul elədi və dedi ki, Müşfiq gəlsin. İndi də deyirlər ki, bəs Müşfiq özü gəlsin, Müşfiq özü gəlsin. Müşfiq özü 3 dəfə olub orada. Yəni, onun bir dəfəsində, birinci dəfə gedəndə sizi görmüşəm, mən orada, Cənab General Mayor. Orada soruşdunuz, mənə pul vermişsən, mən də dedim, vermişəm. Sonra da olanları əvvəl danışdığım kimi gördüm. Ondan sonra 2 dəfə mən dəvət edədilər ora. Heç birisində mən sizi görmədim. 6-cı dəfə də Elçin Əliyev mənə pul verəndə siz gəldiniz, Hüquq İdarəsində dedilər, siz gəldiniz. Amma görmədiniz məni, yəni çağırmışsınız məni, özünüz çağırmışsınız orada söhbətə. Sonra da gəlmədiniz, gəlib oraya qayıdıb getmişdiniz. Mən daha indən sonra da gələn deyiləm. İndi də yoldaşım mənə deyir ki, zəng eləyib çağırırlar, oraya çağırırlar, idarəyə çağırırlar. Yəni mənim idarəyə gəlməyimin heç bir önəmi, heç bir əhəmiyyəti yoxdur. Daha mən gəlməyəcəm heç ara. Gəlsəm də lazım olan yerlərdə görüşərik inşallah. Mənim bütün ailəm, bir qızım var, o da qalıb rayonda aylardır. Bir ildir demək olar ki, yəni uşaq burada yaşamır, rayonda qalır. Çox hörmətli nazirimiz, bu yaxınlarda da məlum olduğu kimi generalların pul oynadığı aksiyanın keçirilməsi də mənim yoldaşım Gözal Müşfiqin haqlı olduğunu bir daha sübut etdi. Cənab nazirimiz, çox hörmətli Zakir Həsənov, mən dəfələrlə Elçin Xəlova zəng vurduğumda düzdür, telefonumu açır,
Ancaq mən ona dediyimdə ki, mənim səsimi eşitmirsiniz. Sizdən də yüksəklərdə olan şəxsiyyətlərimiz var. Bizim dövlətimizin başçısı var, prezidentimiz var, nazirlərimiz var. Mən onlara şikayət edəcəm. Mənə dönə-dönə deyir ki, get kimə istəyirsən şikayət elə. Mən heç kimdən qorxmuram. Ay yazıq, sənin ərivi tutacaqlar. Mən də dedim, qoy tutsunlar. Mən bilim ki, yoldaşım o pulları kimə aparıb verib. Qoy tutsunlar. Onu tək tutmayacaqlar. O vasitəçi kimi gedəcək, amma pullar siz mənimsədiyiniz üçün siz də ikiniz bir yerdə gedəcəksiniz. Buna baxmayaraq, bu təqiblərə baxmayaraq, mən hər zəng vurduğumda o məni müxtəlif nalayiq sözlərlə təhqir edir və mən ona qarşılığında bildirirəm ki, siz qadınla danışırsınız və danışığınıza fikir verin. Yoldaşım bu hadisədən sonra düz bir ildir epilepsi xəstəsi olub, ciyər xəstəsi olub, ürək xəstəsi olub. O bir daha sizə bildirmək istəyirəm ki, çox sadəli bir insan olduğu üçün, fikrini çatdıra bilmədiyi insan olduğu üçün bu günlərə düşüb içində çəkir. Ancaq təəssüflər olsun ki, onun xəstəliyinə bir dərman da tapa bilmirik. Yəni, burada çətindir, rayonda oluram. Yoldaşım da rayona gedir, bura gəlir, ora gedir, bura gəlir. Belə vəziyyətdə yaşayırıq, cənab nazir. Xahiş edirəm, cənab prezident, cənab nazir, sizlərdən